etmişəm, 100 kişi xidmətlə neçəsənə məlumat edəcək, Bərdə polis xidmətinə və şikayətlə baxılmıyıb, Bərdə prokurorluğa və şikayətlə baxılmıyıb. Bərdə rayonu Nəcəfqulubəyli kənd sakini Elşən Abbasov ötən il dayısı Neymət tərəfindən bıçaqlandığını bildirir. Bərdə rayon xəstəxanasında baş və bud nahiyəsindən bıçaq zədəsi səbəbilə əməliyyat olunsa da, xəsarət yetirən haqqında heç bir cinayət təqibi olunmadığını deyən kənd sakini aidiyyatı qurumlardan kömək istəyib. Abbasov Elşan xəsarətinin prokuror tərəfindən cızıq kimi dəyişdirilərək, qarşı tərəfin yalnızca inzibati məsuliyyətə cəlb edildiyini bildirib. Mən Abbas Öreşən İsmailoğlu, Dərdar Öyledi Kulbəli kəndinə məskun olsun köşkünlər. Sentyabrın ikisi gecə saat 10 kiralarında Nali Neymətlərdə bıçaqlanmışam. Mən polisiyaya getirilən başımdan, sağ budumdan əməliyyat olmuşam. Səhər mən xəstəxanadan Məhdin Müstəntiq Məhdinin əlinə çıxarla mən polisiyaya qoymayan yatmağa. Şikayət vermişəm 102 xidmətlərə neçə səbəb məlumat verəcək, Bərdə polis xidmətinə və şikayətlə baxılmıyıb, Bərdə prokurorluğa və şikayətlə baxılmıyıb. Mən cənab prezidentdən, cənab nazirdən, mən xahiş edirəm ki, Bərdə rayonu, Bərdə polis xidmətinə tapşırdım, bizim şikayətə duyu baxsın. Bu saxlama nə vaxtdan 57-dən 157 ilə qıbat xata veriblər. Bu nə vaxtdan bəri baş verildi. Bu saxlama bunlar belə qiymətləndirirlər. Mənim başım göz müdahalə eləmir, başım sümük qırıqdır. Qabrıdamın biri qırılıbdır, təhsilə kilitdir, bir dəqiqə subutu da var. Bıçaqdan əməliyyat olmuşam, şikayətimə baxan yoxdur. Bərdə rayonu eksperti bıçağı dəyişib, sıyırıq verdi. Buna vaxtdan olubdur, bəli bax, belə sıyırıq, bıçağın yarası ilə sıyırıq bilinmir. Üstəlik mətnindən mən dəfələrlə yer qərarı ala bilməmişəm. Üç səbəl 102-ni yığmışam, genə bana prokurorluq tərəfdən nə də polis şöbələrində heç bir köməkdarı olmayıbdır. Sənətləri alandan sonra qarşı tərəfə baxacaq, bir güzəlliyə deyə verildi. Mən cənab nazirdən, cənab prezidentdən, cənab daxil işlər nazirindən, mən xahiş edirəm ki, mənim sənətimi almana köməkdar eləsin, mənim şikayətimə baxsın və məni qəbul etsinlər. Məsələ ilə bağlı adı çəkilən dövlət qurumlarının və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.